Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Hazırda həbsdə olan meyxanası Rəşad Dağlının kızının səhhətində problem yaranıb. Ola yazır ki, söz ustadının övladı Bətülün bir həftədir xəstələndiyini bildirib. Bu barədə onun oğlu Yusif Əmirovun Instagram səhifəsində paylaşım edilib. Az yaşlının videosundan aydın olub ki, o xəstəxanaya yerləşdirilib.